Hörmətli izləyicilərimiz, Saray qəsəbəsində 3 otaq həyət evimiz satışa çıxmışdı. Paket kupçadır, qiymət 68 min manat təşkil edir. Yerləşmə yeri Duz gölündən Vazın Kuruğuna gedəndə təzə ki yol çəkilib, 800 metr məsafədə yerləşir, asfalt yoldur. Bu evimizin xarici görünüşüdür. Uzaqdan göstərim. Evimizin xarici görünüşüdür. Evin daxili ilə tanış edeyim. Evimiz paket kupçadır, qiymət 68 min manat təşkil edir. Kombi xətləri çəkilib. Bura mətbəx hissəsidir. Mətbəx hissəsidir. Bura sanitar qovşaqdır. Qaranlıq olduğu üçün yaxşı görsənmir. Burada otaqlardır. Yataq otaqlarından biri. Növbəti yataq otağımızdır. Burada evimizin zal hissəsi. Paket qupça qiymət 68 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.